Dostlar salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzilimiz çıxıb satışa Xırdalan şəhərində mənzilimizin giriş qapısı orijinal iki otaqlı mənzil dəyərli izləyicilər. İki tərəfə baxışı var mənzilin. Bu hissədə başda yerləşir mənzilimizin qonaq otağı. Yarı yer çəkən mənzildir. Yeni təmirdən çıxıb dostlar. Əla təmir olunub. Hər bir otağın radiatoru var. İsitmə sistemi kombidir, kombisi mövcuddur. Qonaq otağını təqdim etdim sizə. Bu hissədə yerləşir mənzilimizin yataq otağı. Giriş qapısından solda yerləşir mənzilimizin sanitar qovşaqları ayrı-ayrılıqda yerləşir. Tam təchizatdır. Mənzil həqiqətən çox gözəl zövqlə təmir olunub. Lazım olan aksesuarlar qoyulub, duş kabinanın yeri ayrılıb. Və keçək sizə mətbəxi təqdim edim. Qranit olan hər bir yer istif oldu dəyərli izləyicilər. Giriş hissə və sanitar qovşaqları istif olunub, təchiz olunub. Burada mənzilimizin mətbəxi yerləşir. Gördüyünüz kimi gözəl mətbəx mebeli yığdırılıb. Hər bir şey yenidir və təmirdən sonra yaşayış olmayıb. Radiator hər bir otaqda mövcuddur. Və burada eyvandır dostlar. Burada da kombi sizə təqdim edim. Kombisi burada yerləşir. Artıq əşyalar yığa bilərsiniz. Şkaf yığdırılıb. Gördüyünüz kimi eyvan bağlanıb dəmir barmaqlıqlarla. 5 mərtəbəli binanın ikinci mərtəbəsi Kopsalı mənzil. İpoteka yararlı. Leningrad proyekti. Ətraflı bizimlə əlaqə saxlayın. Bu günlük bu qədər, sağ olun.